Qubada Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə Azərbaycan Xalq Cümhuriyyətinin 100 ilinə həsr olunmuş Quba xaçma zonası üzrə bilik yarışı keçirildi. Tədbirin rəsmi hissəsində Gənclər və İdman Nazirliyinin sektor müdürü Əli Məmmədov çıxış edərək, bilik yarışlarının gənclərin şəxsi və peşəkar inkişafında, intellektual səviyyələrin artmasında mühüm rolu oynadığını vurguladı. Əslində, bu tədbirin keçirilməsində ən əsas məqsədlərimizdən biri də odur ki, gənclərin elmə, biliyə, təhsilə həvəsləndirilməsi, intellekt yarışlarında fəal iştirak etməklə onları Azərbaycanın tarixini öyrənməyə, milli mədəni dəyərlərimizi daha dərindən öyrənib yaşatmaq üçün bu istiqaməti həvəsləndirməkdir. Yəni, biz məqsədimizə nail olduq. Komandalar da əslində yaxşı hazırlaşmışdılar, yəni bilikli uşaqlar idi. Bu tədbirlərin ümumiyyətcə davamlı olmağı daim diqqətimizdədir. Yarışda Quba xaçma zonası üzrə 7 komanda ən yaxşı intellektual komanda adı uğrunda mübarizə apardı. İştirakçılar Azərbaycanın coğrafiyası, tarixi, ədəbiyyatla bağlı suallara cavab verdilər. 100 ədəbiyyatın mənalı nədir? Oldu, ondan sonra ədəbiyyat. Bəli, bu düzgün cavabdır. Tərəfə. Bəli, Buyurun, hızlı komandası. Gərgin və maraqlı keçən bilik yarışlarının qalibi Quba komandası oldu. Xaçmaz komandası ikinci, Qusar komandası isə üçüncü yerə sahib oldu. Qalib komandalar hədiyə və həvəsləndirici diplomlarla təltif olundu. Bu yarışda düzdür, biz çox çalışdıq qalib olmaq, amma alınmadı, ikinci yerə çıxdıq. Amma bu da pis deyil, benim üçün böyük nailiyyətdir. Və gələcək yarışlarda da inanırıq ki, öz rayonumuzu, həmçə respublikamızda yaxşı təmsil edə bilərik. Biz buna qadir bir komandayıq. İnşallah gəlinib birinci yeri bir tutarıq. Həqiqətən oyun çox gözəl və şəffaf keçdi. Həqiqətən çox maraqlı oyun idi. Düzü, oyunun gedişatında bəzən suallar düzür, bizim uyğun suallardır, çox rahat suallardır, yəni bildiyimiz suallardır. Sadəcə bəzi məqamlarda, sırf düymədə gecikdiyimizə görə bəzi suallarda biz, necə deyirlər, xalı rəqib komandaya vermiş olurduq. Amma ümumən oyuna nəzərən, yəni komandamızın oyunu çox gözəl keçdi və sevinirəm ki, bugünkü oyunun qalibi bizim komandamız oldu. Mike olaraq qalib komandaları təbrik edir, onlara gələcək yarışlarda uğurlar arzu edirik.